Novruz bayramı münasibətilə Dövlət Sosial Müdafiə Fondunun pensiya yaşına çatmış şəxslər üçün sosial xidmət müəssisəsində bayram tədbiri keçirilib. Tədbirdə Yeni Azərbaycan Partiyası sədrinin müavini, icra katibi, baş nazirin müavini Əli Əhmədov, Əmək və Əhalinin Sosial Müdafiəsi naziri Sahil Babayev, millət vəkilləri və ictimai siyasi xadimlər iştirak edib. Əli Əhmədov partiya tərəfindən yaşlı nəslə, ahıllara həmişə diqqət və qayğı göstərildiyini, tez-tez bu müəssisədə görüşlər keçirildiyini deyib. Sahil Babayev isə son illərdə dövlət başçısının tapşırığı ilə burada müasir tələblər uyğun şərait yaradıldığını vurğulayıb ki, bu da ahıl insanlara yüksək qayğının, hörmət və ehtiramın bir nümunəsidir. Daha sonra tədbir konsert proqramı ilə davam edir.